Yunanistanın Avropanın enerji qovşağına çevrilmək üçün böyük imkanları var və bu ölkənin yaşadığı iqtisadi böhrandan sonra TAP kimi layihə iqtisadi inkişafa təkan verir. Bunu isə Amerika Birləşmiş Ştatlarının Yunanistandakı səfiri Jeffrey Payat sözü gedən sammitdə çıxış zamanı bəyan edib. Səfir bildirib ki, Yunan hökuməti də bu reallığı dərk edir və indi TANAP-ın tikintisinə böyük siyasi dəstək müşahidə olunur. TAP Avropada inşa olunan və Rusiya qazını daşımayacağı ilk qaz kəməridir. Yunanistanda TAP-ın 20% tamamlanıb. Artıq boruların 20% düzülüb. Mən hökumətin bütün ölkə ərazisində TAP-a necə dəstək verdiyini görürəm. Xüsusilə Yunanistanın şimalına səfərim zamanı bunu müşahidə etdim. Hər kəs diqqəti TAP-ın yaratdığı yeni iş yerlərinə və daha çoxunu etmə imkanlarına yönəldib. Everybody's focused on the job creation that TAP represents and the potentiality to do even more.